Rusiya və Ermənistan arasında hərbi əməkdaşlığın genişlənməsi və Ermənistan ordusunun Rusiya silahlı qüvvələri tərəfindən modernləşdirilməsi haqqında məlumatlar erməni ictimaiyyətinin gözündən pərdə asmaq üçündür. Kreml üçün vacib olan öz maraqlarıdır, Ermənistanın güclənməsi deyil. Bu sözləri Axaraza açıqlamasında politoloq İlqar Vəlizadə Ermənistanın Sünik vilayətində 2-ci hərbi bazanın filialının yaradılması istiqamətində danışıqların aparılması və Rusiyanın Ermənistan ordusunu modernləşdirməsi barədə rəsmi açıqlamalar şərh edərkən deyib. Politoloqun sözlərinə görə Ermənistan bilmədən özü-özünün sonunu gətirir. Stat. Ermənistan Başnaziri Nikol Paşinyan parlamentdəki çıxışında bir çox məsələlər haqqında, həmçinin Ermənistan ordusunun Rusiya silahlı qüvvələri tərəfindən modernləşdirilməsi, eyni zamanda Zəngəzurda 102-ci hərbi bazanın dayaq məntəqəsinin yaradılması haqqında danışdı. Lakin bütün bunlar İrəvan üçün yaxşı heç nə vəd etmir. Məsələ ondadır ki, bütün bu proseslər parlament seçkiləri öncəsi baş tutur. Yeni silah sursatlarının regiona gətirilməsi, sərhəd infrastrukturunun gücləndirilməsi və hər şeyin 102-ci hərbi bazada cəmləşdirilməsi ondan xəbər verir ki, Rusiya Ermənistandakı ordusunu gücləndirir. Düzdür, Ermənistana hansısa bir silah sursat verilə bilər, bunu istisna etmirəm. Ancaq bunlar aparıcı silahlar olmayacaq. Daha çox köməkçi silahlar olacaq. Hətta Ermənistan-Rusiya birgə hərbi birliklərinin də yaradılması gündəmdədir. Lakin bu birliklərə Rus hərbçiləri rəhbərliyə edəcək. Prosesi ümumi xarakterizə etsə, deyə bilərik ki, Ermənistan ordusu öz ölkəsində 2-ci dərəcəli orduya çevrilir. Paşinyan isə bunu xalqına ciddi bir uğur kimi təqdim edir. Statın sonu. Politoloqun sözlərinə görə, Rusiyanın Ermənistanda günü-gündən güclənməsinin günahkarı rəsmi İrəvandır. Stat. Hər halda Ermənistan özü təkidlə Rusiyanı ölkəyə dəvət etməsə, rəsmi Moskva orada hərbi mövcudiyyətini artırmazdı. Məsələ ondadır ki, rəsmi İrəvan hələ də Türkiyə və Azərbaycandan özünə qarşı ciddi bir təhlükə gözləyir. Halbuki bunun heç bir məntiqi əsası yoxdur. Çünki Azərbaycan Ermənistanın beynəlxalq aləmdə tanınan sərhədləri daxilinə müdaxilə etmək niyyətində olmadığını 44 günlük müharibə dövründə açıq şəkildə göstərdi. Ermənistan ərazisindən ölkəmizin mülki şəhərlərini ballistik raketlə atəşə tutarkən belə rəsmi Bakı qarşılıq vermədi. Bu mənada deyə bilərəm ki, rəsmi İrəvan özü-öz sonunu gətirir. Təbii ki, Rusiya belə bir dəvəti heç vaxt geri çevirməz. Ermənistan nə qədər ki, Azərbaycan və Türkiyədən özünə qarşı təhdid göstərəcək, qonşuları ilə sülh bağlamayacaq, özündən qat-qat güclü qonşularına ərazi iddiası edəcək, heç vaxt müstəqil ölkə olmayacaq. Statın sonu. Əziz izləyicilər, əgər kanalımıza abunə olmamısınızsa, videonun aşağısındakı abunə ol düyməsini və zınqrov işarəsini basın. Videonu bəyənməyiniz və şərh yazmağınız bizim üçün önəmlidir.